Hər vaxtınız xeyirli olsun, dəyərli dostlarım. Xoş gördük sizləri. Axşam vaxtı belə bir mənzilimiz çıxıb satışa. Xırdalan şəhərinin tam mərkəzində Heydər prospektinə yaxın olan bir ərazidə, bazara, təzə bazara yaxın olan bir ərazidə Ekopark deyilən MTK-nın 16 mərtəbəli binanın 4-cü mərtəbəsində əla təmirli, 2 otaqlı mənzilimiz satışa çıxarılıb. Bura giriş hissədir. Buradan qapıdan girdik içəri. Burada sol tərəfdə sanitar qovşağıdır. Bütün aksesuarlar hamısı yığılıb. Sanitar qovşağının bütün aksesuarları hamısı yığılıb. Təmirdə ən bahalı materiallardan istifadə olunub. Bura yataq otağıdır. Belə bir gözəl dizaynla təmir olunmuş yataq otağını görürsünüz. Yataq otağından da eyvana çıxışı var. Xırdalan şəhərində, yenə izah edirəm, Ekoparkda 16 mərtəbəli binanın 4-cü mərtəbəsində kubçalı, əla təmirli, 51 kvadrat sahəsi olan 2 otaqlı mənzilimizdir. İstilik sistemi kombi xəttlərinə təchiz olunub. Bu oldu bizim yataq otağımız. Keçək qonaq otağından çəkib təqdim edirəm. Bu üzbəyüz olan qapı isə giriş qapımızdır. İşıqlandırma sistemi çox gözəldir. Aboyuna qədər doğrudan da gözəl seçimlə seçilir. Burada onun zal hissəsidir. Bax belə bir var. Lüstruna qədər qoyulub. Belə bir divarda, TV stand tərəfdə. Bax bura TV stand tərəfdir. Orada belə bir dizaynla işlənilib. Buradan da eyvana, üzr istəyirəm, mətbəxə keçiddir bax bu hissədə. Mətbəx mebeli yığılıb, qazı, aspiratoru, umvalliki qoyulub. Bura soyuducunun yeridir. Təmirinə söz ola bilməz. Qiymət. Deməli, binanın, bu da əvvəl bir izah edəcəm, binanın iki lifti var. Bir yük liftidir, bir də sərnişin liftidir. 16 mərtəbənin 4-cü mərtəbəsində sənəd də kupçadır. Rahatlıqla notariusda alqı-satqı olunacaq. Allah alana da, satana da xeyir versin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng etsin. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdarım izlədiyiniz üçün.